Türkiyə tarixi qərar qəbul edib. İstanbul boğazlarını Rusiya gəmlərinin üzünə bağlayıb. Türkiyə Bosfor və Dardanel boğazlarının Rusiya hərbi gəmləri üçün bağlanması barədə qərar qəbul edib. Bunu xarici işlər naziri Mövruz Çavuşoğlu açıqlayıb. O bildirib ki, Ukrayna'da baş verənlər adi hərbi əməliyyat deyil. Əsl müharibədir. Bu isə Türkiyənin Montreol razlaşmasına əsaslanmaqla boğazlardan hərbi gəmlərin keçməsini dayandırması üçün əsas yaradır. Bununla belə Çavuşoğlu onu da qeyd edib ki, razlaşmaya əsasən qeydiyyat yeri Qara dəniz olan gəmlərin keçidinin qarşısını ala bilməzlər. Ukrayna mətbuatının yazdığına görə, son həftələrdə boğazlardan Qara dənizə 6 Rusiya hərbi gəmisi və 1 sualtı qayığı keçib. <coughs> Ən əhəmiyyətli təhsil, ən əhəmiyyətli e, qərar alındı Türkiyə tərəfindən. Bir neçə gündür mövzu bəs idi. Hətta Zelenski Volodimir Zelenski bu həftə Ərdoğanla danışmışdı. Status paylaşmışdı Twitterdə ki, Türkiyə bağlayır və bu xəbəri biz də şərh eləmişdik və Türkiyənin buna tam əsasının olduğunu demişdik. Çünki hərbi əməliyyat deyil axı. Bu təcavüzkâr müharibədir. Yəni Rusiya Biz Ukraynada hərbi əməliyyatlar aparırıq deyərək izi azdırır. Yəni müharibə etmirik. Biz elə hərbi əməliyyat aparırıq deyir və dünyada bunun yankısı başqa cürdur axı. Amma bu əsl müharibədir. Bu əsl savaşdır. Ona görə də Türkiyə artıq e, Montre razılaşmasına əsasən hərbi gəmiləri e, saxlayır və bu Rus Rusiya üçün öldürücü bir ə e, məsələlərdə çünki Rusiya artıq rahatçılıqla e, boğazlardan hərbi gəmlərini keçirə bilməyəcək. Ümumiyyətlə e, embargo, embargonun arxasında gəlir. Rusiya başını itirmiş vəziyyətdədir. Parası pul darmadağın, iqtisadiyyatı darmadağın. Gündə 20 milyard pul gedir hərbi xərclərə Ukraynada və o 20 milyard Rusiyanı təbii ki, sürətlə çökməyə aparacaq.